Təllabat rayonunda yeni yetmə çayda boğulub. Bir qaz trenddən xəbər verir ki, hadisə rayon ərazisindəki Göytəpə çayında baş verib. Rayonun Göytəpə şəhəri Əzizbəyov küçəsində yaşayan Göytəpə şəhər 2 saylı orta məktəbin 9-cu sinif şagirdi, 2004-cü il təvəllüdlü Şəbiyev İlqar Zülfü Qaraoğlu heyvan otaranda Göytəbə çayını keçmək istəyərkən çaya yıxılıb. Nəticədə Şəbiyev boğularaq ölüb. Faktla bağlı Cəlləbad rayon prokurorluğunda araşdırma aparılır. Allah rəhmet eləsin.